Ağcabədi rayonuna səfəri zamanı Prezident İlham Əliyev Asan Həyat kompleksinin açılışında iştirak edib. Ağcabədi Regional Asan Xidmət Mərkəzi bu rayonla yanaşı Ağdam, Beyləqan, Cəbrayıl, Füzuli, Xocalı, Xocavənd, Şuşa və Zərdab rayonlarında qeydiyyatda olan 815 mindən çox vətəndaşa xidmət göstərəcək. Dövlət başçısı mərkəzdə könüllülərlə görüşdə bir sıra məqamlara toxunub. Prezident ölkəmizin hazırki iqtisadi durumundan və Asan Xidmət Mərkəzlərinin fəaliyyətindən də danışıb. Azərbaycan güclü dövlətdir. Ölkə siyasətinin mərkəzində Azərbaycan vətəndaşı onun sağlamlığı dayanır. Ağcabədidə Asan Həyat kompleksinin açılışında çıxış edən Prezident İlham Əliyev qeyd etdi ki, koronavirus səbəbindən dövlət insanların həyatını qorumaq üçün şüurlu şəkildə iqtisadi tənəzzülə və iqtisadi itkilərə getdi. Milyardlarla manat, baxmayaraq ki, neftin qiyməti düşübdür. Xəştədik və xəştəyirik. İnsanların sağlamlığı birinci yerdədir. Və onu göstərdik ki, ən çətin böhranlı anlarda biz düzgün addım ata bilərik və güclü iradə göstərə bilərik. Asan Xidmət ölkəmizin intellektual məhsuludur, milli brendidir deyən dövlət başçısı bildirdi ki, 10 il əvvəl kimsə hansısa bir mərkəzdə 320 xidmətin göstəriləcəyini təsəvvür belə etməzdi. Bu demək olar ki, ən korrupsiyalaşmış sahələrdən biri idi ictimai xidmətlər. İnsanlar həftələrlə, bəzən aylarla bir onlara qanun çərçivəsində təqdim ediləcək arayış üçün qapı-qapı gəzirdilər. Məmurlardan xahiş edirdilər. Bir çox hallarda rüşvət müqabilində onlara lazım olan sənədləri alırdılar. Amma artıq neçə ildir ki, bu praktika Azərbaycanda tamamilə aradan qaldırılır. Asan xidmət bildiyiniz kimi mənim təşəbbüsümlə yaradılmışdır və mənim göstərişlərim əsasında öz fəaliyyətini genişləndirmişdir. Ancaq asan xidməti yaradan sizsiniz, gənclərdir. Yerlərdə ictimai nəzarətin vacibliyinə diqqət çəkən Prezident məmur özbaşınalığı ilə bağlı hər bir siqnalın araşdırılacağını da bildirdi. Təbii ki, bu siqnallar ədalətli olmalıdır. Burada da hansısa qara yaxma kampaniyaya yol vermək olmaz və kör təbii yanaşmaq olmaz. Hər bir siqnal ciddi araşdırılacaq. Çünki istisna deyil ki, kimsə yalandan bir məlumat ortalığa ata bilər. Kiminsə kimdənsə xoşu gəlmir, onun haqqında nəsə yaza bilər, belə hallar da var. Ona görə ədalət ilk növbədə təmin edilməlidir və ictimai nəzarət. Ona görə biz əminəm ki, korrupsiya, rüşvətxorluğa qarşı mübarizədə də qalib gələcəyik. Həm bu il, həm də gələn il bölgələrdə və Bakı şəhərində yeni asan mərkəzlərin açılışının nəzərdə tutulduğunu da diqqətə çatdıran dövlət başçısı bildirdi ki, bəzi ölkələrdə də bu mərkəzlər fəaliyyətə başlayıb. Çıxışında könüllülər hərəkatına toxunan Prezident könüllülərin dövlət təşkilatlarına, nazirliklərə işə cəlb edilməsi ilə bağlı tapşırıq verdiyini diqqətə çatdırdı. Prezident Abad Həyat layihəsindən də söz açdı. Hələ təsərrüfatları öz məhsullarını artıq bazara çıxarırlar, eyni zamanda ixrac etməyə başlayırlar. Bu da ümumi iqtisadi inkişafımıza böyük töhfədir. Və bildiyiniz kimi, hal-hazırda biz özünü məşğulluq proqramı ilə ciddi məşğulluq və bu il ən azı 10 min insan bu proqrama cəlb ediləcək. Abad xətti ilə yaradılan kiçik istehsalat sahələri də o cümlədən özünü məşğulluq proqramına da böyük dəstəkdir. Və bilirəm ki, mənim çağırışımla özəl şirkətlərdə ABAD-la müqavilələr bağlayıb, onlara vəsait ayırıb ki, bu sahədə işlər daha geniş büsət alsın. Sonra dövlət başçısı mərkəzdə milli startaplar olan süni nəfəs aparatlarına baxış keçirdi. Qabdan keçir. Təbii, müayənədən keçirilsin, müəyyən rəy yazıdır, oraya uyğun bir atılmalı. Bu isə gündəlik istifadə etdiyimiz əşyaların dezinfeksiyası üçün bütün havadalı, həm avadalı, həm içində xırda proqram təyinatı var Azərbaycan istəyir. Bu cür eskalatorların tutacaqları üçün quraşdırılır, tutacaq tutulandıqca dezinfeksiya olunur. Yəni, kusurlar təsirlidir. Bu tutulma var da, ultrabənövşəyə şuradan istifadə etmələr. Bu isə tamamilə kulağa olur maskalar. Deməli,
burada bunu takan adamın özünün temperaturunu gösterir. Eyni zamanda burada temperaturun müayyen edilir, virüs içeride yandırır onun embriyonlarını. Dövlət başçısına həmçinin smart aptek aparatı barədə məlumat verildi. Bildirildi ki, bu aparat vasitəsilə vətəndaşlar onlara lazım olan dərmanları seçə, dərmanın qiyməti, təyinatı barədə məlumat ala və ödəniş edib preparatı götürə bilər. Dərmanlar artıq yüklənir. Bəli, hamısını yükləmişik. Göstərilər. Qəpik də qəbul edir, manat da qəbul edir, qalıq pul da qaytara bilir. 20 saniye ərzində içəridə seçdiyimiz dərmanı sistemi tapır və buradan biz artıq məhsul göndəririk. Xüsusilə də sizin... İndiki şəraitdə xüsusilə bunun əhəmiyyəti var. Və sizin tapşırığınızla bu xüsusi pulsuz dərmanlar paylanır müəyyən xəstəliklər. O adamlar mütləq tibb müəssisəsinə getməlidir o dərmanlar. Amma bunlar hər yerdə quraşdırıla bilir. Qeyd edək ki, yerli istehsal olan smart aptek aparatının küçələrdə, iri ticarət mərkəzlərində, asan xidmətlərdə qoyulması planlaşdırılıb. 500 dərman növünün olduğu bu aparatın xarici ixracı nəzərdə tutulub. Aytin Əhmədova, ATV Xəbər.